Vətən müharibəsinin ilk böyük qələbəsi olan Cəbrayıl rayonu 4 il bundan öncə bugün, oktyabrın 4-də azad edildi. 30 illik Cəbrayıl həsrətinə məhz müharibənin 8-ci günündə son qoyuldu. Şimal və mərkəz istiqamətində gedən döyüşlər düşmənin ehtiyat qüvvələrinin böyük hissəsini burada saxlamaqla Cəbrayıl şəhəri və ətrafdakı yaşayış məntəqələrinin azad edilməsində mühüm rol oynadı. Digər tərəfdən, Cəbrayıl rayonu və Hadrutun azad edilməsi həm də Şuşaya açılan qapı idi. Cəbrayılın azad olunması Azərbaycan ordusuna döyüşləri geniş və konkret hədəfli aparmağa imkan verdi. Cənab Ali Başkomandan, biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üç rəngli bayrağımız dalğalanacaq. Döyüşdən, son savaşdan, oddan, sudan, dağdan, daşdan, qanlan keçir, canlan keçir qələbəyə gedən yollar. Cəngi Misri havasından, anaların duasından, hər ocaqdan, közdən keçir qələbəyə gedən yollar. 2020-ci il oktyabrın 4-də Cəbrayıl şəhəri və rayonun 9 kəndi Karxulu, Şükürbəyli, Çərəkən, Daşkəsən, Harovlu, Mahmudlu, Cəfərabad, Yuxarı Maralyan və Decal kəndləri işğaldan azad edildi. Səhər saatlarında cəbhədə vəziyyətin gərgin qaldığı barədə məlumat yayan Müdafiə Nazirliyi bütün istiqamətlərdə şiddətli döyüşlərin getdiyini bildirdi. Həmin gün saat 16:00 radələrində Azərbaycan Müdafiə Nazirliyi Erməni Silahlı Birləşmələrinin Ağcabədidə Sarıcalı, Ağdam rayonunun bir neçə yaşayış məntəqəsini və Bərdə rayonunda şahvəliləri atəşə tutduğunu elan etdi. Təxminən 40 dəqiqə sonra Prezident İlham Əliyev Azərbaycan Silahlı Qüvvələrinin Cəbrayıl şəhəri və Cəbrayıl rayonunun bir neçə yaşayış məntəqəsini nəzarətə götürdüyünü açıqladı. Əziz həmvətənlər, bugün Cəbrayıl şəhəri və Cəbrayıl rayonunun 9 kəndi işğaldan azad edildi. Bu tarixi hadisə münasibəti ilə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Cəbrayıl rayonunun və digər işğal edilmiş ərazilərin azad edilməsində fəal iştirak etmiş bütün əskər və zabitlərimizi ürəkdən təbrik edirəm. Onların qəhrəmanlığı, şücaəti nəticəsində bugün bizim doğma torpaqlarımız bizə qayıdı. Müharibənin başlamasından cəmi bir həftə keçməsinə baxmayaraq, Cəbrayılın azad edilməsi Ermənistan ordusuna vurulan ilk ən ciddi və geniş miqyaslı zərbə oldu. Oktyabrın 4-dən etibarən müharibənin taleyi də dəyişdi. Demək olar ki, hər gün Cəbrayıl rayonunun kəndlərinin bir-bir işğaldan azad edilməsi xəbərlərini alırdıq. ...44 günlük müharibə ərzində Cəbrayıl rayonunun ərazisində aparılan hərbi əməliyyatlar nəticəsində ümumilikdə bir şəhər, Cəbrayıl və 80 kənd azadlığına qovuşdu. Cəbrayılın erməni silahlı birləşmələrindən təmizlənməsi ilə eyni zamanda Azərbaycan, İran sərhədində dövlətimizin nəzarəti qismən bərpa edildi. Cəbrayıl şəhəri işğaldan azad edilib, Azərbaycan dövlət bayrağı ucaldılıb. Bütün Azərbaycan xalqını təbrik edirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.